Xəbər verildiyi kimi Gədəbəydə 17 yaşlı qız 50 yaşlı kişiyə ərə verilib. Məsələ ilə bağlı Gədəbəy rayon polis şöbəsində müvafiq araşdırmalar aparılıb. Qeyd olunub ki, qızın 17 yaşı tamam olub. Onların nigaha daxil olması ilə bağlı hər hansı bir məlumat öz təsdiqini tapmayıb. Hazırda polis şöbəsində araşdırmalar davam etdirilir deyə idarədən bildirilib. Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə isə sosial şəbəkədə paylaşım edərək qızın anasının bu izdivaca ürəkdən razı olduğunu yazıb. Əcəb edirəm, qızımı 50 yaşında kişiyə ərə verirəm. Cavan, acından ölənə ərə verməkdənsə, Rusiyada pul qazanan 50 yaşında kişiyə ərə vermək daha yaxşıdır, deyə qızın anası bildirib. Məlumat üçün xatırladaq ki, bu görüntülər sosial şəbəkədə yayıldıqdan sonra insanlar tərəfindən çox böyük qınaqla qarşılanıb.